Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ve sellem ala nebiyyina Muhammed ve ala alihi ve ashabihi ecmaîn. Və bə'd. Və biz davam edirik 4-cü hədis, zəif hədislər, Ramazanda insanlar arasında dolaşan zəif hədislər və həmin hədislərdən biri də odur ki, mən aftara yawman min Ramazana min ghayri udrin lam yaqdihi sawmu dahr və insanlahu. Hədisin ləfsi belədir, kim Ramazanda üzürsüz səbəbdən dolayı orucunu asarsa, bir il oruç tutsa belə onu yəni əvəz etməz. Kim Ramazanda üzürsüz olduğu halda orucunu qəza edərsə, bir il oruç tutsa belə, nədir? Yenə də onun əvəzini verməz. Və hadisun Allaqa Buxari fi sahih və İbn Xüzeymə rahmallah buyurur ki, və qalə İbn Həcər rahmallah daha doğrusu bu hədis barədə buyurur, vaxtırə fihi Ali Habib ibn Əbi Səbit xilafən kəsirən, fəhasıla fihi sələsə ilər. Və deyir ki, bu hədisin ravisi barəsindən deyir ki, Habib ibn Əbi Səbit, Ali Habib ibn daha doğrusu Əbi Səbit barəsində çoxlu ixtilaflar etmişdilər. Və əsas 3 dənə problemi var bu hədisin. Birincisi iddirab, ikincisi cahillik, üçüncüsü sahabədən eşitməsinin şəkli olması. Yəni hədisdə 3 dənə başlıca problem var. Birincisi iddirabdır. İddirab nədir? Yəni muttaribdir. Bilmir kimdən nəql edib, necə nəql edib, gəh belə nəql edir, gəh belə. İkincisi cahildir, cahil olması. Və üçüncü də nədir? Əbu Habilin Mətulus adlı ravi var ki, bilinmir kimdir, tanınmır ravilər tərəfindən. Üçüncü də Buxar Rəhməllahdan eşitməsi barəsindədir. Və İbn Xüzeymə Rəhməllah buyurur ki, bunu rəvayət etdikdən sonra buyurur ki, İnsahal xəbəru fə inilə ərvü İbn Mətulus və ləbə. Deyir, əgər hətta xəbər doğru olsa belə, İbn Məltus deyir ki, mən onu tanıyıram, nə də onun atasını tanıyıram. Yəni hədis, zəif, gör necə gözəl vəsfidir. Yəni deyir ki, hətta hədisdə 3 dənə problem var. Birincisi, yəni iddirabdır. Bir qərara gəlməməli, belə deyir, gəh elə. İkincisi, ravinin halının cahil olması. Üçüncüsü də Əbu Hureyra radiyallahdan eşitməsidir ki, o barədə deyir ki, əgər hətta xəbər səhih olsa, fə inilə ərif İbn Mətus və lə mən Əbu Mətusu, İbn Mətusu nə də onun atasını tanımıram. Və həmçinin 5-ci hədis də odur ki, buyurur ki, xamsun yuftirnə saim və yanqudunə budu əl-kəzib və nəmimə və nazr və li-şəhvə və li-yəmin kəzibə. Deyir, 5 şey var ki, orucu nədir? Orucu pozur. 5 şey var ki, orucu pozur. Və həmçinin dəstəmazı da pozur. Yəni bunların orucla dəstəmazla nə əlaqəsi var? Yəni başa düşmədim. Daha doğrusu rəvayət edir də bu hədisə. Biri ki, yalan danışmaq, söz gəzdirmək, şəhvətlə baxmaq və yalandan and içmək. Yəni bu ravin uydurduğu hədisə bax, yəni görür ki, yalan danışmaqdır. 5 şey var ki, həm orucu pozur, həm də dəstəmazı pozur. Onlardan biri yalan danışmaqdır, söz gəzdirməkdir və şəhvətlə baxmaqdır və həmçinin yalandan and içməkdir. Ravah Əbu Qasim Xarmani fi 10 məcəlisi min əməli. Əbu Qasim rəvayət edir bunu və həmçinin Şeyx Əlbani rəhməhullah silsilə-i dəifə hədis toplumunda buyurur ki, zəif hədis toplumunda dəlimi fi musnəd Firdevs deyir və sonra buyurur ki, və hədisə əvradahu İbn Cəvzi fi mövduəsi. İbn Cəvzi rəhməllah mövduət uydurma hədislər toplumunda bu hədisi qeyd etmişdir. Və həmçinin buyurur ki, və mövdu və aqarra Suyuti və İbn Arraq. Və həmçinin Suyuti də rəhməllah və İbn Arraq da bunu təqrir etmişlər ki, zəif bu hədis uydurmadır. Və həmçinin İbn Hətim rəhməllah iləlində problemlər adlı toplum hədis toplumunda deyir ki, Səəltü əbi an həzə
atamdan bu hədis barəsində soruşdum, dedi həzə hadisun kəzib. Bu hədis yalandır. Və həmçinin Şeyxani Fəvaidül Məcmu adlı əsərində buyurur ki, mevduun bi Səid, Səid tərəfindən uydurmadır. Yəni kəzzəbun, yəni yalancıdır. Və sələsə fəvqəhum məcruhun və ondan üstə 3 nəfər də nədir? Cərh olunmuşlardır. Və sallallahu və səlləm alə nəbiyyinə Muhammed. Deməli, biz də yetişdik həmçinin bu hədisində, 5-ci hədisində zəif olmasına. Beləcə bildik ki, 5-ci hədisdə zəifdir.